gördüğünüz bu çay bizi Otay'a gidip gelmeye imkan vermiş. Sel gelir, haftalarla gidebilmiyoruz. Bir pazarlığa, bir hastamız olanda umumiyyətlə çətinliyimiz çox, esas bu çaya göre. Şamaxıdan 40 kilometr aralda yerleşen Səfalı kəndinə getmək üçün çay yolunu keçmək lazımdır. Elə ki, yağış biraz çox yağdı, çayın üzerinde körpü olmadığına göre kəndə gidip gelmək olmur. Yol problemidir ancaq. Yol problemidir. Körpü yoxdur burada ki, məsələn, cəmaat həftələrlə qalırlar çaydan o tərəfə, keçə bilmirlər. Balaca körpü olsa yaxşı olar. Kəndin adı 1965-ci ildə Zaratdan Səfalıya dəyişdirilib. Sakinlər yaşayış şəraitləri ilə kəndin adının düz gəlmədiyini deyir. Səfalı kəndində nə tibb məntəqəsi var, nə ərzaq mağazası. Sakinlər alış-veriş edə bilmək üçün hər dəfə maşın tutub qonşu kəndə ya da Şamaxıya getməli olur. Təcili tibbi yardım maşınları isə çaya görə kəndə girə bilmir. Xəstə oldu, zəng eləyirik, deyir, qardaş, çay var. Çaydan nətər keçirəcək, keçirdə biləcəksiniz bizi, gələk. Deyirik, yox, mümkündür, deyir, onda biz nətər gələk. Səfalı kəndinə qaz xətti çəkilib, lakin qaz verilməyib. Sakinlər deyir ki, sayğac qoyulması üçün onlardan pul tələb edilir. Onlar da məcbur qalıb ya təzək yandırır, ya odun. 2 ildir qaz çəkiblər, linalar gəlib, ona qaz bıraxmırlar, sayğacları qoymurlar. Deyirlər ki, bunun podrası dəstə eləyib. Bu podrası dəstə nədir? Biz kəsdirik, bunu başa düşmürük. Gedib dağlardan odun getirəcək. Qorxa-qorxa getirib qoyacaq biçək. 2 ildə gəlib ki, siz üçün qaz çəkirik. Onu bir aya çəkəndir. 2 il. İndi getirin, pulu verin. Sonra gəlib qoşa. Hardan verin? Onları saxlayayım, yaxsan pulu verin, hardan verin? Səfalı kənd sakinlərinin problemləri ilə bağlı Azəriqazdan və Şamaxı rayon icra hakimiyyətindən açıqlama almaq mümkün olmayıb. Azəriqazın mətbuat katibi Eldəniz Vəliyev daha əvvəl mətbuata verdiyi açıqlamasında bildirib ki, sayğaca görə ödəniş tələb edilməsi qanunsuzdur. Kənddə çatışmazlığın çox olduğunu deyən sakinlər elə bu çatışmazlıqlara görə kəndin get-gedə boşaldığını bildirir. Cavanlar məcburdur. Da, gedib bir yanda çörək pulu qazansın, ailəsini saxlasın. Evdə anası, atası, qocalar var. Məcburuq da, yaşayırıq da burada bir təhər. Adam yoxdur da, kətdə qalan yoxdur, yenə çıxıb gedirlər. İş yoxdur, işin dərdindən. Bu cavanlar harada işləsin ki, iş yoxdur. Elnarə Qasımova, Amerikanın səsi üçün.